Aha. Məlumələr. Deməli, buradaya deməli nəyə baxırıq? İnafda qalmışdıq da, düzdür. Aha, görürsünüz müəllimələr ekranda. Deməli, görüm rekord gedirsə. Aha. Burada inafı bildik ki, an interesting enough filmdə qalmışdıq. An interesting enough film. Baxın, görürsünüz interesting nədir? Sifətdir, düzdür. Sifət gəlib. Sifətdən sonra nə gəlib? Enough gəlib. Evet. Görsənmir? Evet. Görsənir. Aha. Gör. Aha, ola bilsin bir iki dəqiqə keçdi orada. Deməli biz bildik ki, adjektivdən sonra adjektiv, birinci adjektiv gəlir, sonra enough gəlir, enough-dan sonra nə gəlir? İsim gəlir. Baxın, an interesting enough filmdir. Baxın, sifət interesting enough-a aiddir. Əgər sonra deyə bilərsiniz ki, ay müəllimə, bəs dediniz ki, enough-dan sonra sayıla bilən tək isim gəlir. Sayıla bilən tək isim, plurulla gəlir. Bəs burada niyə filmi gətirdiniz, veririz? Baxın, əgər sifətdən sonra enough gəlirsə, deməli enough sifətə aiddir. Başa düşdünüz? Enough sifətə aiddir. Deməli mən filmi enough-a uyğunlaşdırmıram. Niyə görə uyğunlaşdırmıram? Yenə bax deyirəm, əgər bax belə strukturu görürsüz, birinci sifəti görürsüz, sonra inafı Var. görürsüz, sonra ismi görürsüz. Deməli, bunu necə yadda saxlayırsınız ki, əgər sifətdən sonra sən inafı gördünsə, inaf artıq bir sifətə aiddir. Sən nə olsun ki, orada film gətirib sayıla bilən tək isim gəlib. Yəni artıq filmdə deməli burada an interesting, baxın an interesting enough film. Film nədir? Təkdir. Düzdür. Bax filmin də e artıqlı keçib lap başa. Əgər mən films versəydim, deməli mən burada nə yazacaqdım? Mən yazacaqdım ki, interesting enough films verəcəkdim. Mən sayıla bilən tək isim verirəmsə, bax yaddan çıxmasına, sayıla bilən tək isim verirəmsə, onun artiklın yaddan heç vaxt çıxarmırsınız. Sayıla bilən ümumiyyətlə tək isimi başlı başına buraxmaq lazım deyil. Film bilirəm ki, sayıla bilən tək isimdir, düzdür. Mən onun qabağını gətirib aynı artiklını verəcəm. An interesting enough film verəcəm. Eynən film bir de. Baxın, eynən film bir de. An artıklı filmə aiddir. Enough isə interesting aiddir. Başa düşdünüz? Bir dənə bax bunu mənə başa düşməmişsə, mənə bir dənə deyin, bax burada biraz bir məqam vardı. Yəni onu başa bilim ki, düşmüşsə sonra ardın deyin. Baxın, sifətdən sonra enough gəlirsə, artıq isimə cavabdeh deyil. Başa düşürsünüz? Baxın, mən dedim, sonra demeyin ki, bəs dediniz axı müəllimə, inafdan sonra plural nan gəlir axı, uncountable nan gəlir axı. Nətər film gəldi ki, sayıla bilən tək isim gəldi. O zaman gəldi ki, qarşısında nə var? Sifət var. Sifət varsa inafın qarşısında, artıq inaf sifətə aiddir. İsmə aidiyyatı yoxdur. Deyir ki, da mən isim özün nə bilir eləsin, nə aidiyyatı yoxdur. Mən sifətə aiddir. Amma sayıla bilən tək isim isə artıqlan veririk. Bəzən nələr başlarına gəlir inafın? İnaf bəzən nə edir? Gəlir, deməli, sifəti saymır. Bildiyimiz sifəti saymır. Sifəti saymır, keçir sifətdən qarşısına. Yenə deyirəm, yenə də o cür deməli nüansları görsəz, yəni çaşmayın. Deməyin ki, mütləq şəkildə adjektivdən sonra inaf gəlmədi. Bəzən saymır. Nə olur? İnaf interesting films gəlir. Baxın, enough interesting films gəlir. Deməli, sifətdən nə edir? Atladı, keçdi qabağa. Düzdür. Sifəti keçdi, atladı qabağasa, sifəti saymır. Sifəti saymırsa, həmişə bax müəllimələrə də elə deyirəm. Sifəti saymırsa, sən də sifəti görmə. Əgər inaf sifəti saymır, sifətin qabağına keçirsə, sən də elə bil ki, gözün bağlı olsun, sifətə baxma. Necə bax? Dinən ki, enough interesting, elə bil ki, görmürsən. Enough interesting films. Görürsən, artıq enough-dan sonra, ümumiyyətlə enough əvvələ keçdisə, sən orada ismi təkdə verməli dursun. Nə vermirsən? Görürsən, bax, verir ki, films. Nə verib? Cəm verib. Düzdür. Ondan sonra özündən sonra uncountable da gələ bilər, films də gələ bilər. Yəni bu struktur yadınızda qaldı müəllimələr.
Baxın, əslində qanun qaydı ilə geçsək, birinci sifət gəlməlidir, sifətdən sonra inaf gəlməlidir, inafdan sonra isim gəlməlidir. Sifətdən sonra inaf gəlibsə, inaf sifətə aiddir, ismə cavabdeh deyil. Yəni, sayıla bilən tək də gələ bilər, kefi nə istəyir gələ bilər. Bu inaf ona cavabdeh deyil də, çünki qanun qaydaya uyub. Qanun qaydaya o zaman uyur ki, sifətdən sonra gəlir. Bəzən qanun qaydaya uymur. Deyir ki, mən sifəti saymıram. Kefim ürəyim belə istəyir. Mən sifəti saymıram. Mən keçirəm qabağa. Saymıram. Deyir, insanlar var. Bir görsən, böyüyün saymır, keçir qabağa. Keçdisə qabağa, biz də ona, necə deyim, inafın beynindən işləyirik də, dayanıyır. O sifəti saymırsa, sən də sayma. Sən də sifətə baxma. Biz də neyirik? Sifətə baxmırıq. Sifətə baxmırıqsa, bir də mən yadıma salıram ki, inafdan sonra nə gəlməlidir? Sayıla bilən cəm isim gəlməlidir, bir də nə gəlməlidir? Uncountable gəlməlidir. Bura kim aydın olduğu məlumələr? Aydın oldu ya, sormadın. Aydın deyilsin, bir də. Nədir? İnaf kifayət qədər mi? Bütün nə ilə işlənsin? Yəni? Bütün dediyiniz formada inaf kifayət qədər mənasını verir, deyilmə? Necə? Səsiniz biraz xışıltılı gəlir. Mənim bu qədər qaydanı hamısında tərcümədə kifayət qədərdir də, nə ilə necə işləmsə də. Bəli, bəli də, yəni burada kifayət düzdür, bəli kifayət qədərdir. Amma baxın, burada yəni əsas nəyə fikir verirsiniz? Ən birinci bax nəyə fikir verirsiniz? Ona fikir verirsiniz ki, birinci sifət olmalıdır. Qanun qaydı ilə gedirsə, qanun qaydı ilə gedirsə, əslində sifətdən sonra inaf gəlməlidir, sifəti gözləməlidir. Sifəti gözləməlidir. Sifəti gözlədisə, bu sonra da isim gəlir. İsimdəki sayıla bilən təksə, sən ona artiklını verəcəksən. O heç o getdi öz işinə. Cəmdədirsə artikl vermirsən, təkdəsə artiklını verirsən. Amma sifət tez-tez qarşımıza çıxacaq. Sifət inaf tez-tez qarşımıza çıxacaq, sifəti saymayacaq. Keçəcək qarşı. Yəni, bir də görsünüz, sizin nə çaşdıran məqam nə ola bilər? Yəni, beyninizdə qalmasın ki, mütləq şəkildə birinci sifət gəlməlidir, son inaf gəlməlidir. O düzdür, o düz qanunda. Əslində elə olmalıdır. Amma sifəti saymayıb qabağa keçəndə də biz o nəyə uyğunlaşdırmalıyıq? Özündən sonra plural gəlməlidir ya da uncountable gəlməlidir. Yəqin ki, bura kimi yadınızda qaldı. Yəni, inanmıram ki, burada yəni, elə bir çətinlik bir şey ola. Sonra, deməli, sözün qarşısında da determinlər də varsa işlənərsə, enough of işlənməlidir. Yəni, bunu da yəqin ki, bilirsiniz. Sonra baxın, nəyə gəlib çıxırıq. Deməli, əgər cümlədə have had enough of, bunlar expressionlardır, işlənərsə, ismin qarşısında da determin işlənməz. Deməli, bir də baxın, plenty of-dur, heaps of-dur, bax, bu da var. Plenty of-dur, heaps of-dur, a lot of-dur, lots of-dur, tons of-dur, both countable, həm yəni hər ikisi ilə işlənir. Yəni, həm cəm isimlə də işlənir, həm də sayıla bilməyən isimlə işlənir. Bax, bunlar da yadda qalsın. Plenty of-dur, heaps of-dur, lot of-dur, lots of-dur, tons of-dur, bunlar hər ikisi ilə işlənir. Həm sayıla bilən isimlərlə, həm də sayıla bilməyən isimlərlə. Cəmlə də işlənir, sayıla bilməyənlərlə işlənir. Bir də plenty of var, məlumələr. Plenty of. Bizim deyir də plenty of children. Bax görsən, cəmi isimlə də verib. Plenty of money. Sayıla bilməyən isimlər də verib. Uncountable-larla da verib. Yəni, hər ikisi ilə verib. Qarşınıza bir də görsünüz, a plenty of çıxır. A plenty of strukturu səhvdir, yanlışdır. A plenty of söhbəti yoxdur. A plenty of yoxdur. Plenty of var. Yəni, a plenty of işlənməz. Yəqin ki, bura kimi aydındır. Biraz test işləmək istəyirəm bununla bağlı. Bununla bağlı biraz test işləmək istəyirəm. Görüm, hansı testi işləyək. Testi görürsünüz, müəllimələr. Yaxınlaşdıra bilərsiniz. Sizdə problem deyil. Onu yaxınlaşdıraq. Aha, baxaq test 3-ə. Test 3-ə baxaq. Test 3-ə deməli. Çinare müəllimə. Çinare. Sinara verilmə zəhmət olmasa buyurun. Choose the incorrect variant. Yəni bizdən deyir ki, səhv variantı hansıdır? Görək səhv variantımız hansıdır? Zəhmət olmasa. Hə, gəldi. Çünki bir-iki saniyədən sonra görsənməlidir. Görsəndi, müəllimə? Bəli, görsəndi. Aha, buyurun. Üçü oxuyun.
Bir dəqiqə, bir dəqiqə. Birinci testə baxın, ha? 3, 3, 3. 3. Birinci cümlədə John is a hard working boy. Birinci düzdür A variantı. Mən təfsiri yaxşı tutdum. Səsini çox pis gəlir, eho verir. Aha. Birinci düzdür yoxsa yanlış? Birinci rezeden sonra artikel gelebilir. Bəli, düzdür. Hard working boy. Tək isimli deyə. Artikel rezeden sonra değiştirebilir. İkinci de Mary is quite a good working girl. Bu da düzdür. İncorrect istiyor. Sizin sesiniz niye çok pis gəlir? Nəsə çok şıltı, çok belə bərbad gəlir. Bilmirəm niyə. Ola biz internetimizdən də. Aha. Ola biz internetimiz zəifdir. Böyle hamı sakit otaqdayım. Deyəm. Əlavə səs yox. I is sensitive enough girl. Burada enough sifətə aiddir. Artikli da gölə. Bu da düzdür. Leyla is fairly stable girl. Burada fairly'den örnek geçirdi. Bəli, fairly'den örnek geçirdi article. Incorrect'dı. Bəli, D variantıdır. My father is a rather careful driver. Careful driver. Yedə doğru. Müəllim, düzdür, çox sağ olun. Müəllimimizin səsi çox belə anlaşılmırdı. Mən güclə tutdum səsini. İndi bəzi müəllimlər bəlkə də başa düşmədi səsini. Ona görə bir mən aydınlıq gətirim. Deməli, bizim incorrect variantı soruşur, səhv variantı soruşur. John is rather a hard working boy. Biz bilirik ki, Razənin sağında da, solunda da E artiklı verə bilərik. E Razə da verə bilərik, Razə E də verə bilərik. Bir doğru da. Gəldik B-yə. Mary is quite a good looking girl. Biz də dedik ki, quite-dan sonra artikl olur. A good looking girl. Yəni B variantı da doğru da. Gəldik C variantına. C variantında deyir ki an is a sensitive enough girl. Müəllimə də düz buyurdu ki burada enough özü necə aparıb, ağılı aparıb. Sifət gəlib, sifətdən sonra enough gəlib. Birazdan sonra da girl. Girl da görürsünüz ki sayıla bilən tək isimdir. Sayıla bilən tək isimdirsə, deməli onun neyib? Artiklin gətirib qoyub başına. Mütləq şəkildə artikl olmalıdır. Sayıla bilən tək isimdirsə, mən onu artiklsız buraxa bilmərəm. Eyni artiklini də gətirib qoyub. C də düzdə. Y-yə baxaq, hələ deyini saxlayıram. My father is a rather careful driver. Yəni, mən də bu qarşı əvvəldə dedik ki, rəzənin sağında da, solunda da artikl A variantında özündən sonra vermişdi. Y variantında isə özündən əvvəl. Hər iki variantda doğru. Hər iki variantda mən düz götürürəm. Gəldik D variantından. Leyla isə feral stable. Yox, artıq burada biz bilirik ki, feral A ola bilməz, feral olmalıdır. Ona görə də incorrect variantımız bizim nə oldu? D variantı oldu. Yəqin ki, başa düşdünüz. Gülşad müəllimə, 4-ü zəhmət olmasa, Gülşad müəllimə. Deməli, 2-2 deyində, x-in siz, x-in o biri müəllimələrin səsini sızım. Hər iki x-in deyin ki, görə korrekt variantlar hansılarda? Zəhmət olmasa, açsın. Salam müəllimə, axşamınız xeyir. Birinci, enough delicious meal. Doğrudur. Enough money. Bu da doğrudur. Niyə görə? Bir dəqiqə, niyə görə? Enough money doğrudur, düzdür. Biz də bilirik ki, enough-dan sonra sayıla bilən isim sonra sayıla bilməyən isim gəlir, bir də nə gəlir, cəm isim gəlir. İndi mən burada biri niyə görə doğru götürdünüz ki, bilin aydınlıq gətirin. Enough. Enough-dan sonra gəlir sifət, delicious meal. Sifət sonra isim. Meal sistem olmadı burada. Bəli, yox, bəli, düzdür. Sayla bilən isim olmalıdır. Baxın, bir yanlışdır. Biri biz niyə düz götürmürük? İki doğrudur. İnaftan sonra mən uncountable-ı gətirmişəm. Amma Gülşad mənimlə inaftan sonra delicious nədir? Yəni sifətdir, düzdür. Sifəti saymadı, inaf keçdi qabağa. Mən deyirəm axı, bəzən inaf sifəti saymır, keçir qabağa. Onda biz də sifətə baxmırıq. Sifətə baxma. Əgər inafı gördünüzsə sifətdən qabağa keçib, sən də inafə baxma. İnafı yəni sən də vecin alma. Neynəməlisən sən ondan sonra? İnafdan sonra biz qaydada keçdik ki, özündən sonra plural gəlməlidir, tək gəlməli deyil.
Polrondan gəlmədi. Amerikanca olub gəlmədi. Miss olsaydı dadlı yeməklər. Miss olsaydı doğruydu. Düzdü, doğruydu. Amma mən mili verməyəm axı. Miss sayıla bilən tək isimdir. Mən nə verməliyəm? Ya cəm isim verməliyəm, ya da nə verməliyəm? Uncountable verməliyim. Bak, gördünüz, ikini düz götürdünüz ki, məlumə, mani uncountable'da, uncountable'la da işlənir. Yəni, bir yanlışdır, iki düzdür. Başa düşdünüz ki, Üşad məlumə? Oldu məlumə, bəli. Aha. Sonra, nəzakət məlumə. Nəzakət məlumə, 3-lə 4-ü başa salın. 3-lə 4-ü. Nəzakət məlumə, xaç edirəm, hə, buyurun, 3-lə 4. Choose the incorrect variant. Səhv variantı seçeyim. Yox, məlumə. Bəli. Nəzakət məlumə. Dörddə birlə ikini Gürşad məlumə dedi. Orada altı variantı da. Siz üçlə dördü deyin. Mm-hmm. Beautiful enough girl. Düzdür, səhvdir. Bu üç səhvdir, dörd düzdür. Deməli, 3 səhvdir, 400. Niyə görə? Düz deyirsiniz. Tamamilə doğrudur. Bir aydınlam açıqlayın nəyə görə düzdür, nəyə görə səhvdir? Elə bir ki, ikinci də a beautiful enough girl, yəni kifayət qədər gözəl bir qız yəni nəzərdə tuturuq. Bir də var ki, qızın necə deyim, beautiful enough girl, yəni gözəlliyi kifayət qədər gözəldir. Birində var. Nəzakət məlumə. Bax, özünüzü əz çətinliyə salmayın. Düstur kimi yadınızda saxlayın. Necə ki, öz riyaziyyatdan düstur keçirik. Yəni, məktəb vaxtı keçmişik, indi keçmirik. Bax, elə yadınızda saxlayın. Bax, necə yadınızda. Düz tapdınız, düzdür. Dediniz ki, 3 yanlışdır, 4 də düzdür. Tamamilə də doğru da deyirsiniz. Deməli, məlumə. Nəzakət məlumə oldu da. Nəzakət məlumə deyirəm ki, beautiful, enough girl gəlirsə, birinci sifət gəlirsə, beautiful sifətdir də, sonra enough gəlirsə, sonra girl gəlirsə, enough-ı ismə uyğunlaşdırmırıq. Uşu burada özünü ağıllı aparır enough. Sifətdən sonra enough gəldirsə, özünü ağıllı bir insan kimi aparır. Deməli, sifətə aid olur. Mən də girl-u sayıla bilən tək isimdirsə, mən onu başına buraxmıram. Deyirəm ki, sənin necə deyim, başının üstündə bir adam durmalıdır. O adam da kimdir? Artikuldur. Əgər sayıla bilən tək isimdirsə, mütləq şəkildə sən qarşısına beautiful enough girl qoymalısan. Sayıla bilən tək isimə ixtiyarım yoxdur ki, mən onu başlı-başına buraxam harasa gitsin. Mən onu neynəməliyəm? Yanda dostum verməliyəm, artikulum verməliyəm. Artikulum mütləq qoyulmalıdır qarşısına. Artıklı olmadığına görə ona görə yanlışdır. 3 ona görə yanlışdır. Gəlirik 4-də. Görürsünüz 4-də hər şey qaydasındadır. Beautiful gəlib. Beautiful-dan sonra enough gəlib. Düzdür. Artıq enough ismə baxmır. Sifətdən sonra isim gəldisə, baxın, sifətdən sonra enough gəldisə, ismə baxmır. Artıq üç kimi aiddir, sifət aiddir, düzdür. İsim orada dayı tək gəlmir, neynəmir özü bilər. Özünüz özü qarışmır ona. Çünki sifətdən sonra gəlib. Sifətdən sonra enough gəlirsə, başı salır, aşağı sifət aid olur. İsmə baxmır heç. Amma görsünüz orada göl təkdədir. Göl təkdə olsa da artıqlı hara verib? Lap qabağa verib ki, bax mən ama, mənim yəni başım üstündə adam var, yəni mən tək durum. Tək vermişəmsə, deməli mən bunu neynəməliyəm? Artikulunu da mütləq şəkildə verməliyəm. 3 yanlış oldu, artikulu verməlidir. 4-də də ki, hər şey qaydasındadır. Başa düşdünüz? Nəyə görə yanlışdır? Əlman. Lap yaxşı. Lap yaxşı. Nurlana. Nurlana müəllimədə 5-dən 6-nı başa salsın. 4-cü testimizin 5-dən 6-cı variantların başa salsın, zəhmət olmasa. Aha. Hər kəsə tamamlayıram. Burada 5-ci də beautiful enough girls. Bu doğru variantdır. Çünki burada enough-dan sonra isim cəmdə işlənib. An interesting enough travel. Burada travels olsa doğru. Dəqiq. Maraqlı. Kifayət qədər səyahət. 6-cı doğru deyil. 5-ci doğrudur. Nə artikul var? Beşdə artikul yoxdur. İnaftan sonra isim cəmdə işlənib. Amma burada kifayət qədər səyahət orada kifayət qədər deyirsə çoxluqda bildirir. An interesting də düz gəlmir, travel də düz gəlmir. Belə düşünürəm. Ən olmaz.
Müəllimə. Demək kim deyil ki, ən olmaz. Günay müəllimə, buyurun kömək gedin. Bəli, bəli. İndi qoy bir dənə mən başa salım. Düz deyir. Müəllimə deyir ki, ümumiyyətlə Nurlana müəllimə. Nurlan oldu da, düzdür. Nurlana müəllimə. Səyahətlərin hamısı sayılır. Hamısı sayılır. Bir dənə travel sayılmır. Travel bölürük ki, uncountable-dır. Uncountable-dursa, mən uncountable-a nə vaxtdan artikl qoyuram? Artikl qoya bilərəm uncountable-a. Ən qoya bilərəm müəllimə. Xeyr. Mən artikli gətirib qoya bilmərəm. Siz bir dədə ki, bir dənə bir şey işlətdiniz, bir ifadə işlətdiniz, bəlkə də mən yanlış başa düşdüm. Dediniz ki, bax, 5 düzdür, 6 səhvdir. 6-nı indi bir də aydınlıq gətirəcəm. Bir dənə siz dediniz ki, inafdan sonra cəm isim gəlir də. 5-i elə dediniz, yoxsa mən səhv başa düşdüm. Dediniz ki, 5-də düzdür də, inafdan sonra cəm isim gəlir. Yox, artikl olmadığına görə, ona görə dedim ki, düzdür. Artikl orada olmadığına görə dedim, o cümlə doğrudur. Beşdə. Yox, inafı, inafı. İnafıdan sonra siz gölsa fikir verdiniz. İnafdan sonra gölsa fikir verdiniz. Yoxsa fikir verməziniz. Mənə bir dənə onun maraqlı məqamdır. Görüm onu tuta bilmişsiniz, tuta bilməmsiniz. İnafdan sonra cəmliyinə fikir verdiniz, yoxsa fikir verməziniz. Sayılmayan tək isimlər işlənir, sayılan cəm isimlər işlənir, yox. Yox, bax, gördünüz, bax, o bir dənə bax, ağzınızı açan kimi mən bildim ki, orada səhv, necə deyim, səhv tərəfdən. Aydınlıq gətirir, yarımızda saxlayaq. Aha, necə? Aydınlıq gətirin, yarımızda saxlayaq. Aha, gətirirəm, gətirirəm. Deməli, Nurlana müəllimə, beautiful sifət. Sifət gəlirsə, sifətdən sonra inaf gəlirsə, inaf gəlirsə, sən ismə fikir vermə. Yaxşı mı? Əgər... Birinci sifət gəlirsə, sonra inaf gəlirsə, deməli inaf kimə aiddir? Sifət aiddir, ismə aiddir. Sən qılsa fikir vermə. Bax, burada, necə deyim, uncountable da gələ bilərdi, səni saçdıra bilərdi. Yəni, o saniyə mən bildim ki, burada yanlışa doğru gedirsə. Məsəl üçün, bax, enough, beautiful sifət gələrdi, enough gələrdi. Özündən sonra da bir dənə, necə deyim, bir dənə uncountable gələrdi. Uncountable gələn kimi deyəcəksin ki, bu düzdür. Düz deyil axı. Deməli, nəyə fikir verirsə. Sifət gəlirsə. Düzdür, uncountable gələn, düzdür, artikl olmayacaqdır da. Qarşısına artikl versiyidlər səhv götürədik. Əgər sifət gəlirsə, sifətdən sonra da inaf gəlirsə, sən ondan sonraki sifətə fikir vermə. Uca bu kimə aiddir? Sifət aiddir. Gölsü də verib, cəmdə verib. Nə olsun, versində nə verir, versində. Uca sənə maraqlı deyil. Çünki uca sifətdən sonra inaf gəlirsə, inaf sifət aiddir. Sifət inafdan sonra uyğunlaşdırma ismi. Yaxşı mı? Hamımız aiddir. İndi bəli olmamalı. Yəni, sizi yönətməliyik sifətə. Aydın oldu. Ay, sağ ol. Birinci sifət gəldisə, sifətdən sonra inaf gəldisə, inaf sifətə aiddir. İsim nə oyun gətirir, başına gətirsin, sən ona fikir vermə. Artıq sən onu uzlaşdırma ki, özündən sonra cəm gəlməlidir, özündən sonra uncountable gəlməlidir. Xeyr, ha vaxt, nə vaxt biz uyğunlaşdırırıq? Sifəti saymır. Keçir inaf qabağa. Sifəti deyir ki, mən saymıram, da səni saymıram. Artıq sifəti saymayıb, sifətdən qabaq inaf qabağa keçirsə, artıq onda biz nəyə məli uyğunlaşdırmalıyıq ki, inafdan sonra nə gəlməlidir? Plural-la gəlməlidir, bir də nə gəlməlidir? Uncountable-la gəlməlidir. Başa düşdün, Nurlana müəllimə? Aydın oldu. Geniş məlumata görə təşəkkürlər sizə. Aha, laf yaxşı, laf yaxşı. Deməli, biz burada... Qobidən indi başdan deyim hamısını. Bax, birincini niyə görə götürmədik? Dedik ki, inaf sifətdən baxın, görün, bax, burada saymayıb, sifəti saymayıb. Keçib qarşısına, amma neyib gətirib ismi təkdə verib. Təkdə verməlidir, axı cəmdə verməlidir, pluraldan söhbət gedirsə, sayıla bilən isimdə. Mildəki sayıla bilən isimdə, milimən mils verməliydim. Bir yanlışdır, inaf mani. Tamamilə doğrudur. İnafdan sonra sayıla bilməyən uncountable isim gəlir. İkini götürdük. Gəldik üçə. Üçdə beautiful enough yolda. Üçdə də yəni inafdan sonra, bir sifətdən sonra inaf gəlib. Amma yolu tək olduğuna görə mən onun artikulunu verməliyəm. Üç ona görə yanlışdır.
4-də görsünüz hər şey qaydasındadır. A beautiful enough girl. Sifət gəlib, sifətdən sonra enough gəlib, isim də təkdə də artikluna verib 4-də də oldu. Hələ ki 2-4 düzdə. Gəldik 5-ə. 5-də də deməli beautiful enough girls. Burada da bir sifət gəlib, sonra enough gəlib. Girls-dakı cəm olduğuna görə də mən onun qarşısına artikl verməli deyildim. 2-4-5 düzgün variantımız bizim A variantıdır. 6-da da yanlışlıq odur ki, interesting enough travel. Biz bilirik ki, səyahətlərdən bir dənə travel uncountable-dır. Uncountable-ın da heç vaxt biz artikl-ın verə bilməliyik. Burada an article yanlışdır, yəni artıqdır. Deməli, 4-də bizim düzgün variantımız nə oldu? 2, 4, 5 A variantı oldu. Buna uyğun yenə də deyim ki, tam sizin beyninizdə otursun. Tam sizin beyninizdə otursun. Hansı testi edək? Bir dəqiqə. Hələ ki, burada, bir dənə burada bir şey var, 18-i göstərim. Bu da inafla bağlıdır. Onu bilim ki, tam aydın oldu sizə, tam başa düşdünüz. Zəhmət olmasa 18-ə baxın. 18-ə baxın. Deməli, kim baxsın, hansı müəllimə baxsın? Rəna müəllimə. Rəna müəllimə, səhv etmirəm, səsini açmışdım. Rəna müəllimə, səsinizi açmışdım sizə. Yox, yox. Bir ilə ikini aydınlıq gətirin. 18-də bir ilə ikini. Bütün müəllimələrin də aydın da özünüzdə baxarsınız. Bir ilə iki. Birinci doğrudur. İnaf, sifət, cəm isim. İkincidə isə o da doğrudur. İkinci səhvdir. İkinci səhvdir. Çünki sifət... Kəsirəm. İnafdan sonra dedikən student, siz orada nə cür baxdınız? Baxmağınızı mənə deyin, nə formada baxdınız yəni siz ona? Yəni o dediyiniz düstur əsən inafdan sonra gəlir sifət, sonra pluralından gəlməlidir. Elə yadımda qaldı. Ay, sağ ol. Bəli, sifəti saymadı, keçdi qabağa. Aha, sifəti saymayıb qabağa keçirsən, mən də saymıram. Aha, inaf students belə götürək. İkinci isə isimli sayıla bilən təksimdir. An artikli verib, amma İnaf nə özünün sağında, solunda artikl qəbul etmədiyinə görə olmalıydı. An diligent enough student olmalıydı. Aferin. Deməli, artikl olmaz. Tək inafda yox. İnafdır, so-dur, to-dur. To-dur. Bunlarla sifətdən sonra deyə bilərik. Bəli. So diligent student verə bilərik. Bəli. Elə o birisilərdir. Üçü də deyin, zəhmət olmaz. Burada isə, deməli, bu doğrudur. Sifət inafdan əvvəl gəlib, isimsə soram gəlib. Burada inaf artıq isimə aiddir, inaf students. Yox, sifətə aiddir. Sifətə aiddir, üzr istəyirəm. Soram, 4-də isə inaf, burada məncə sifətdir, çünki determine gəlməliydi. Inaf of the man olmalıydı. Aferin. İnaf of the man olmalı deyil. Aha, tək olmadı. Bir dənə 5-də ona görə səhvdir ki, inafdan sonra sayla bilən gəlirsə cəmdə olmalıdır. Bir çiz götürməliydi. Super, super. Əla. Yəni, izahınız çox xoşuma gəldi. Deməli, burada 18-də düzgün variant 1-3 oldu. Müəllimə də düzgün hamısını eyni gözəl bir şəkildə izah etdi. 4-də biz neyinirik? İnafdan sonra of money verir. Əgər of veririksə, determine-i gətirib qoymalıyıq. İnaf of zəmanı olmalıydı. Yəni, mən burada inaf of-u gətirib verməlidirim. İnaf of-u gördümsə, z artikla mütləq qoymalıyım. İnafdan sonra da 5-də də bildik ki, yəni sayla bilən təksin gəlir. Biz olsaydı, biz. Olsaydı tamamilə doğruydu. Cəmdə verəcəkdik, hər şey üçün olacaqdı. Yəni, əla, super. Deməli, 18-də bizim düzgün variantımız nə oldu? C variantı oldu. Və vaxtımız da tamam oldu. Vaxtımız da tamam oldu. Qaydı yükləyək.